Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşları gününüz xeyir. Siz Lamiya Çerpanova ilə Yad Xəbərə baxırsınız. Məcburi köçkünlər üçün nəzərdə tutulan aylıq 150 kWh elektrik enerjisi limiti yanvarın 1-dən etibarən ləğv edildi və məcburi köçkünlərin hər birinə 36 manat məbləğində vahid müavinət hesablandı. Yanvarın 26-sından etibarən isə Azəriqaz İstehsalat Birliyi və Azərşıb Açıq Səhmdar Cəmiyyətinin mütəxəssisləri Bakının müxtəlif ərazilərində yerləşən məcburi köçkün yataqxanalarına, eləcə də bölgələrdə bu təbəqədən olan vətəndaşların sıx məskunlaşdıqları ərazilərə gələrək evlərdə sayğacılaşma üçün hazırlıq işləri gördülər. Ümumilikdə isə 120 min məcburi köçkün ailəsinin olduğunu nəzərə alsaq, təxmini hesablamalara görə 34-35 minədək elektrik sayğacının quraşdırılması gözlənilir. Əgər qaçqınlar buna imkan versə. Bu sözə bəs yerə demədim, çünki qərar qəbul olunandan qaçqınların etirazları səngimək bilmir. Onların özlərinə görə haqlı səbəbləri də var. Gəlsin, nümayəndə gətsin, bir ay mənim evimdə otsun, şotçuk qoysun. Görsün, mən bir ayda o evi mən nə ilə qızdırıram. O verdiyi pulu, o görüm verdiyi pulu, heç nə, nə qazını demirəm, nə su, heç nə edirəm, bir dənə elektrik, gəlsin görmə ödəyir. Son vaxtlar qaçqınlar və məcburi köçkünlərin etirazları səngimək bilmir. Səbəb isə dəyişməz olaraq qalır. Qiymət artımı, qazın və ışığın sayğacılaşdırılması. Bu dəfə isə Şuvalanda yerləşən pionyer lagerində yaşayan qaçqınlar aksiya keçirdilər. Vətəndaşlar deyir ki, 25 ildir ki, burada yaşayırıq, hökumət heç bir dəfə də olsun, gəlib yoxlamayıb ki, bu cəmaat burada necə yaşayır. Onlar deyir ki, əgər biz bu millətə yamaqsa, bizi bir yerə yığıb elə yandırsalar yaxşıdır. Burada hər şey problemdir. Burada qaz yox, su yox, kanalizasiya yox, isti sistem yox. İndi də gəlib hökumətdən gəlirlər, 2 gündən bir, 1 gündən bir, cəmaatı çıxardılar evdən çölə, hamısı çoxsu xəstələnə postelilədir. Gəlirlər bir dənə işıqa şotçuk qoymağa. Problemimizi deyir ki, gəlin bax, bu problemləri həll eləyin, hamısını birdən. Gəlirlər, qaçırlar. Bir dənə bura 25 ildir, bura nə görsünüz, cəmaat öz şotuna, öz cibinin puluna. Gücü çatanı. Bir dəfə bura bir dənə hökumətdən gətirib misimam vurur. Biri gəlir maraqlanmış ki, bu cəmaat burada nə edəcək? Bu cəmaatı qoyur, qoyun yerini. Bu cəmaat qoyun deyir. Ya bu o faşistlər kimi geçsinlər, bir dənə qaz kamerası çıxsınlar. Əgər biz bu dövlətə yamaqsa, bir dənə kamera çıxsınlar. Yıxsınlar bizim hamımızın o kameransa, bir dəfə ölsünlər, bilsinlər ki, qaçqın adında Azərbaycanda qaçqın yoxdur. Ya da qardaş, bizi köçsünlər bir başqa dövlətə, gedək bir başqa dövlətə başımıza çarə qılaq. Bizə burada, bax bu gördüyün cəmaat, bax bu gördüyün cəmaat, hələn bu elə bir ki, çox su xəstədə evdən çölə çıxan, indi çəkiş eləsin, baxarsanız. Bu evlərdə yayda ilan, qurbağa, Allaha and olsun, cəmaatın başına torpaq tökülür. Bura bir 30 il bundan qabaq bu binalar sökülməlidir. Qaşqınçılıq düşdü, torpaqları verdilər, şey eləmədilər, sökənmədilər, qaşqına gəldi yığışdı. 26 ildə cəmaat burada çürüyür. Evləri qızdırmaq qeyri-mümkündür. O, laf bura qaz da çəksinlər, nə eləsinlər, bu evləri qızdırmaq, qardaş, 3 ay ay biz zülüm çəkirik. İndi gətirin 16 manat pul artır, mal lazımdır, aparsın, ələsən, o özü yesin. Yəni, belə çıxır ki, verilən qərar düzgün deyil də, qaşqınların... Qardaş, sənə qurban olun, bunlar nə qərar verir, öz xeyrlərinə verir. Ələsən, o kimi Qudurğanın 10 dənə yerdə villası var. Hamıda, cəmaat hamısı gözəl bilir. Bu villa nə ilə tikib? Nə ilə tikib? Mən bugünləri 2 dənə oğlan böyüdürəm. Fəxrən deyirəm ki, müharibə başlasa oğlanlarım da. Mən bu gecəni oğlumu nətə buraxım? Kim, buraxın mənim günümdə yaşasın. Elə gedə çörək pulun qazanır, öz yaşayırdı. Mən bir dənə iş tapmış deyəmirəm. Neçə yerdə müraciət eləmişəm? Təhmən yox. Bax, bu gördüyürsən, hamı çöldədir. Bunlar hamısı işsizdir. Ya torpaqlarımızı alsın demişlər. Ya da ki, bizə o bəzi bir 10% qaşqına ev verirlər də, mən biləyim, 10-15. Bizə də normal ev versinlər. İndi çəkiş eləyərsiniz, baxarsınız. Gəlin görün bu evdə. Kim, insan oğlu yaşayır burada. Ev verilməsin, qardaş, gəlsin. Birinci, istilik sistemimizi qoşsun. İstilik sistemi, birinci istilik sistemidir. İkinci, sudur. 26 ildir bu cəmaat su daşımaqdan. Evlər nə qədər yağış yağır. Allahın olsun, hər evdə görsən 5-6 dənə vedrə var. Su tökür evlərin içinə. Gəlsin remont eləsin. 25 ildə bura bir dənə kraska vurulmuyor. Kim nə eləyib öz gücünə. Bax. Məsələn ki, remont eləmək istəyirdilər. Nə olur sonuncu? Qardaş, gəlirlər, çəkiş eləyirlər. Bax, deyəcəm sizə. Gəlirlər, çəkiş eləyirlər.
baxdılar ora, fövqəladə nədir, səhv eləmirəmsə gəliblər bura. Gəldilər, baxdılar, hə, vəziyyət budur, çıxdılar, getdilər. Qardaş, bunun hamısını yeyirlər. Bunun hamısını sopsivənin cibləri axır. Qardaş, villalar nəyə tikilir? Sənin villan var? Bizim əhvalımıza yanan yoxdur, başını verin. Bu qaçqınları qaydına qalanda yoxdur. Hamımız öz gücümüzə 25 ildir bu dərəcəyə gəlib çatmışıq. Hamımızın da evimizdə, hamımız xəstəyik. Bir dənə salamat adamımız yoxdur. Səhər bir üç dənə, kiminsə evində üç oğlu var, üçü də xəstədir. Səhər gəlib bu xəstəni aparacaq, döyüşə. Nə ilə aparacaq, hangi canla aparacaq? O dəmirləri, bax, gördüyünüz o dəmirləri kəsib, biz hamam edib, orada uşağımızı çimizdiririk. İstiliklə, piletka ilə hamısı. Nə ilə? Heç mən geri düşəndə ispirala pul tapıram. Mən ispiralın pulunu nə ilə verməliyəm? 36 manat pul verir. 4 baş külfətən 4-ünün 3-ü qrup əlildi. Mən onun nəyini verim, yeməyini verim, işıqının pulunu verim, nəyini verim? Parmağımı alır, alsın, ala bilmirim, yəni evlə təmin eləsin. Atapilinə xəddimiz var idi, hamısını kəsib özləri üçün istifadə ediblər. Nə qaşqın insan döyür, başına dönür. Biz də insan kimi yaşamaq istəyirik. Bizim cavanlarımız hamısı, cavan qızlarımız, gəlinlərimiz, heç birisinə cavan deyə bilməzsin. Hamısının içi salatı yoxdur. Kanistirləri daşımaqdan, şarik daşımaqdan. Bunun zavodu yox, fabriku yox. Bu zavodlar harada gedib işləməlidir? Hə? Qız gəlin gedib işləməli idi. Zavod olsa gedib işləyər, heç kəsə minnət olmaz. Niyə desin, ay ata, mənim corabım cırılıq, mənə bir corab pulu ver. Niyə? Günü-gündən produktu qaldıra bilir. Zavodu fabrikinə tiksin, daha elə. Produktu qaldıra-qaldıra, bir yandan içi burun qaldırsan, adında qorsan ki, qaşqına 16 manat pul verirəm. 36 manat pul verirəm. 36 manat günləri səhər dursan, axşam yorsan ki, çörə olub 50 qəpik, 60 qəpik, 70 qəpik. Bir yandan produkt, qabaq 100 manatla gedib bir sün qarınızı, 100 manat eşsən, yarım su qaynı ola bilmirsən. Bunu da fikirləşmək lazımdır. Tək bizə, tək qaşqına, bütün Azərbaycan xalqınla danışılır. Qaçqındır, insandır, səni kimi, mənim kimi. Nə dəxli var, Azərbaycanın 10 kilometr, 20 kilometr o tərəfdə sən yaşayırdın, mən yaşayırdım, bu tərəfdə sən yaşayırsan. Fərqinə ki, Azərbaycanlıyıq, xarici dilində danışmırıq ki, hamız Azərbaycanlıyıqdır. Adımızı qoyulur qaşqın. Kişi kimi döyüşək, müharibə eləyək, yerimizi alaq, ya ölək, ya qalaq. Vəssalam. Qardaş, bizim tələbimiz odur ki, biz lagerdə yaşayırıq, 25 ildir biz burada yaşayırıq. Şəhərimiz yox, şəraitimiz yox, işığımız yox, qaz vermir. Uşaqları ləyəndə çimizdirirəm. Qaşqına hansı yardımı göstərib, hansı remontu eləyib evinə, hansı yardımı göstərib? Vermir, torpağımı versin, gedim torpağında. Belə şəhid olmaqdansa gedim Qarabağında şəhid olum. Hər sahələrə pul ayıra bilir, qaşqına pul ayıra bilmir. Yerin altı doludur mənim şəhidlərimlə. Versin mənim torpağımı. Bəs bu 6000 şəhid vermişəm mən Ağdamlanam. Versin mənim torpağımı. Neçə il Erməniyə qan uddu Ağdam. Versin mənim Ağdamımı. Mən qaydım torpağıma. Mən onlar heç istəmirəm. Ona gücü çatmır. Versin evi evlə təmin eləsin mənim balalarımı yıxsın içinə. Sabah dövlətə əsgər istəyəcək. Bir otaqda mən vətənpərvər ruhda əsgər böyüdürəm. Bir otaqda. Mən hansı devlətdən, hansı qeyrətli vətən oğlundan danışım? Verilən qərar. Başım bölürəm, qardaş. Xaiş eləyirəm, anan qurban, qoy qaqan çimsin. Gedəcək yeri yoxdur bu balamın. Uşaqlar da böyük. Uşaqlar da 16 yaşı var. İndi zəng gəlib ki, gətir qeydiyyata sal uşağı. Ayıb deyil bu dövlətə. Bir belə qaşqının şəraiti yox. İş yox, güc yox. Dövlət prezidenti qərar verdi ki, 36 manat pulu verilir hər bir qaşqın ailəsinə, yəni hər bir adama. Bu verilən qərar sizi qana eləyir mi? Heç bir vaxt qana eləmir bizi. O pul hara getsin? Sayqaçlara, 3 dənə sayqacı var onun. İşığın sayqacı filan qədər yazır, 190 manat bir ayda pul yazır. Hələ ondan dəfələrlə artır. Əvvəlki qərar necə idi yəni? Sərf eləyirdim. Qardaş, əvvəlki qərarda bizə sərf eləmir, bizə ev versin, evlə təmin. Əvvəlki qərar. Xeyr, sərf eləmir. Qaşqına burada hörmət yoxdur, qaşqını nəzərə alan yoxdur. Ev versin sayqaçlar içində. Onda dövlətin qanununa boynumuz qıldan incə olar. Özü təqdim edirik. Abbasovu Ülviyə. Sizin tələbləriniz nədir? Mənim tələbim odur ki, mən yerliyəm. Mən 5 ildir bura gəlin gəlmişəm. Yoldaşım Ağdamlıdır. Mən özüm yerliyəm. Mən 2 dəfə Əli Həsənovun qəbulunda olmuşam. Əli Həsənovun köməkçisi Qurban müəllim məni qəbul eləyib. Demişəm, şəraitim budur. Bu belə vəziyyətdə yaşayıram. 2 körpəm var. 2 az yaşlı körpəm var. Bunlara çörək pulu vermirsən. Yoldaşıma pensiya kəsməmisiniz. İndiyənə kimi də ciyərinə əskəkdə su gəlib.
Mənə deyir ki, bizdə belə bir şərait imkan yoxdur ki, biz sizi evlə təmin eləyək. Yaxşı, şəraitiniz yoxdursa, gəl yaxşı, gətir remont elə. Keçən il gəldilər, remont eləyirik. Bilirsiniz, nə şəraitdə yaşayıram? İki körpə, mən sabah, mənim qapımı döyəndə, mənim gəlib uşağımı əsgər aparanda, mənim hüququm çatır, haqqım çatır ki, mən deyəm ki, götür buradan şələşləvi yığ, mən sənə dövlətə əsgər vermirəm. Niyə? Çünki gəl-göt mənim o, 2 yaşda az körpə beton üstündə yaşayır. Bir həftə bundan qabaq Şuşanın icra hakimi gəlmişdi, Bayram müəllim. Bilirsən, cəmaatı bax, bu qadınları nə vəziyyətdə qoydu? Hamısı lağa, özü içkili vəziyyətdə gəlmişdi bura. Ağzından arağı gəlirdi. Bilirsən, ayaq üstə dayana bilmirdi. Onun köməkçisi gəlmişdi. Xahiş edirəm, bax, sizdən artıq dərəcədə. Siz artıq dərəcədə xahiş edirəm ki, bu çəkilişlər hamısı efirə getsin. Bilirsiniz niyə? Prezident aparatında olmuşam, nazirlik kabinetində olmuşam. Nədir, qaçqın.com-da olmuşam. Hamısı bir deyir ki, bizim nədir, büdcəmizdə pul yoxdur, qaçqınlara ev verək. Bax, hamısı işsizdir, düzdür, mənim də yoldaşım təbii ki. Hamısı işsizdir. Niyə işlə təmin eləmir? Mən özüm ali savadlıyam. İnstitut qutarmışam. Gedirsən, qapını döyürsən, deyirsən iş, iş yoxdur bizdə. Niyə? Pul verəndə iş var, pul verməyəndə iş yoxdur. Hansı dövrdə yaşayırıq? Hə? İki qızla... 4 baş bir otaqda yaşayıram. 16 yaşında qızım atası ilə bir yatır, bir durur. Soyunmağa yeri yox, yatmağa yeri yox. Dərs eləməyə, təhsil almağa mənim uşağım gedir, oturur buz kimi əyək yerində, orada dərs alır. Niyə? Evlə təmin eləsin məni. Su daşımaqdan böyrəklərimi çürüyübdür. Elə bir vəziyyətə gəlmişik ki, hamı hər şeydən narazıdır. Amma insanların bu narazılığı başa düşüləndir. Axı, ayda cəmi 50 manat aylıq müavinətlə necə ailə saxlamaq olar? İndi təqdim edəcəyim sujetin qəhrəmanı, Qarabağ veteranı Zabil də 50 manat aylıq müavinətlə ailə dolandırır ya da dolandırmağa çalışır. Qarabağ veteranı Zabil 3 uşaq atasıdır. O bildirir ki, dövlətdən hər ay veteran olduğu üçün 50 manat pul alır. Ancaq xanım və uşaqlarından birinə çörək pulu deyilən aylıq müavinəti vermirdilər. Səbəb kimi isə həyat yoldaşının məcburi köçkün olmaması və 2011-ci ildən sonra doğulan uşaqlara müavinətin düşməməsidir. Mənim adım Zabildir, 1973 təvəllüdəm. Mən 6 il qardaş Qarabağ döyüşündə olmuşam. Mən özüm veteranam. Devlətimiz maa 50 manat veteran pulu verir. Mənim 3 uşağım var, üzr istəyirəm sizdən. 3 uşağım var, bir həyat yoldaşım. Mənim... Uşağımın birinə çörək pulu verilmirdi, həyat yoldaşıma verilmirdi. Niyə ki, o yerli qız idi. 2011-ci ildən verilən qərara görə 2011-də olan uşağa anası yedirdisə çörək pulu olmaz. Allah razı olsun, nə deyə bilərik, olmaz olmaz. Lakin son qərara görə digər iki uşağın da aylıq yardımı dayandırılacaq. Bunun isə sosial vəziyyətlərini daha da ağırlaşdıracağını deyir ailə başçısı. Bütün bunlara narazılığını bildirən Zabil verilən qərarları heç cürə anlamadığını deyir. İndi bugün üçün, 2017 il üçün verilən qərar belədir ki, anası yerli qızı olub, atası qaşqın olanın çörək pul təmiz kəsilsin. Mən başa düşə bilmirəm. Bu qərarı bunlar düşünüb verir, yoxsa düşünmədən yatıb yuxuda nəsə görürlər. Mən heç bir qanuna sığılmayan, heç bir Allahın qoxusu bunlarda yox, Allahın qorxusu yox. Bunlar nə qərar verir, mənim başım çıxmır. Bugün deməli, mənim uşağım arvat bu uşaqları yanında gətirmirsa, bu uşaq mənimdir, mənim familiyam danışır, mənim adımdır, mənim qanımdır. Bu mənim qaşqının çörəyini yeyir, bu qaşqının paltarını geyinir, bu qaşqının tələbatı ilə dolanır. Bəs yaxşı, bu mənim atayamsa, bu günlərim bir dənə mən almalıyam, mənim uşağımın heç biri almamalıdır. Niyə bu qərarlar siz də bir jurnalist kimi, bir vətəndaş kimi, bir Azərbaycan vətəndaşı kimi, bu cəmaat hələ xalq yatıb yox, ölüb. Yaşsa yaxşıdır, ölüb. Hələ bu qərarı heç kimi başa düşə bilmir hələ. Bizim torpaq yox, iş yox, bir belə şəhid vermişik, bir belə torpaq gedib, canımızı gedib, bir belə əsrimiz gedib, 23 yanvar qırğını gedib, bütün bu dünya dağılıb. Bəs sənin başına dönüm. Biz nə üçün eləmişik bunu? Bunu azadlığımız üçün. Azadlığımız üçün bunu qan tökmüşük, qırğın gedib, şəhid vermişik, əsir vermişik, əlil, veteran, torpaq. Bunu etmişik ki, biz azad yaşayaq. Xalqımızı sevək, xalqımız bizi sevsin, prezidentimizi sevək, prezident bizi sevsin, hamı yumruq kimi yaşasın. Amma bu günlərin bizim prezidentimiz başına yığılanlar insanlarla elə düşünmədən qərar verirlər ki, mən şəxsən ona mən heç mən
düşünə bilmirəm ki, bu, yəni Azərbaycanlıyıq biz, biz müsəlmanıq biz, bu nə qəraldı? Mən baya düşə bilmirəm ki, bunların arvadı, uşaqları yanında gətiriblər, bunların arvadları daşıyır, bunların bu çörək pulun, onun üçün deyirlər, bunların arvadları yedirdirlər uşağı. Amma bizdə yox, bizdə elə deyil, bizdə kişi verir çörəyi uşaqlara, ailəyə. Sonda onu da xatırladaq ki, səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Maşınımız qırılıb yolda qalanda ağlımıza gələn ilk şey evakuator xidməti olur ki, həm bizi, həm də maşınımızı yolda qalmaqdan xilas etsin. Amma bəzən elə evakuator xidməti bizi yolda qoyur, hətta maşına ciddi ziyan da vurur. Elə Zöhrab da 156 evakuator xidmətinin onun maşınına və evinə ziyan vurduğunu deyir. İş o qədər böyüyür ki, məhkəməyə qədər gedib çıxır. Hətta məhkəmə Zöhrabın xeyrinə qərar da verir, lakin evakuator xidməti dəymiş ziyanı ödəmək istəmir ki, istəmir. Evakuator xidmətinə zəng elədim 156-ya. Xətai rayonunun Nazim Şükürov küçəsi 2-1 ünvanında yaşayan Zöhra Bağayev artıq 2 ildən çoxdur ki, avtomobilinə və evinə dəymiş zərəri ödətdirə bilmir. Belə ki, şikayətçinin dediyinə görə 2015-ci ilin 19 yanvar tarixində həyətində olan avtomobilini servizə aparmaq məqsədi ilə 156 evakuator xidməti çağırmışdır. Lakin maşınını evakuatora çıxaran zaman şirkətin işçisinin səhlənkarlığı nəticəsində ona məxsus Mercedes markalı maşın aşağı rəqəli öz həyətin darvazasına çırpılmışdır. Nəticədə həm avtomobilə, həm də darvazaya ziyan dəymişdir. Xətai rayonu Nazim Şükürov 2-1-də yaşayıram. Deməli, 2015-ci ilin 19-u yanvarda evakuator xidmətinə zəng elədim, 156 evakuator xidmətinə. Dəvət elədim ki, yəni maşının servisi aparmaq üçün. Buradan da gəldi evakuatorun sürücüsü, heç bir yoxlanış aparmadan maşını götürüb qaldırır. Qaldıranda da maşın oradan aşıb birbaşa girdi həyat qapı. Maşının qabaq hissəsi sıradan çıxdı. Həyat qapısına da elə bir ki, vardı burada şəkildə. Şikayətçi deyir ki, bundan sonra 156 evakuator xidmətindən dəymiş ziyana görə pulunu istəsə də, ona pulun avtomobilini sığorta etdirdiyi şirkətin ödəyəcəyini bildiriblər. Bundan sonra mən sürücüyə üzr adımı bildirdim ki, bunu nə tər qaldırma. Yəni, başladı, bu dedi ki, indi mən deyirəm. O zənglədi idarəyə. İdarədən zənglədən sonra dedi ki, bizlik deyil, sığortalıqdır. Sürdü sığortadım. Mən sonradan sığortaya zəng elədim. Dedi ki, gələrsiniz. Sizin öz sığortanızı, yoxsa şirkət? Hələ öz sığortama. Bu, yetdim sığorta, o dedi ki, onlar eləyiblərsə, sığorta edərsə, ateşkəs sığortası dedi ki, onlar eləyiblərsə, sırf onlarlıqdır da, yəni burada heç nə yoxdur bizlik. Ondan sonra mən bir daha onların qaracına getdim. Dedim ki, vəziyyət beləndi, mənə maddi ziyan deyib burada, gəlin, yəni köməkləşin mənə, bunu aradan götürək də, indi köməkləşin, siz də verin, mənə də ziyan çoxdur burada. 2500-ə qədər ziyan var burada. Dəymiş ziyanı heç cürə ala bilməyən şikayətçi sonda məhkəməyə müraciət etdiyini və qərarın onun xeyrinə çıxarılmasına baxmayaraq pulunu hələ də ala bilmədiyini deyir. Hamısını öyrənəndən sonra işi verdim məhkəməyə. Yasamal rayon məhkəməsində. Məhkəmə belə qərar verdi ki, bu hakim qərar verdi ki, deməli, iş ekspertizaya göndərilsin. İşi göndərdilər, məhkəməni saxladılar, işi göndərdilər ekspertizaya. Ekspertiza olundu, gəldilər, yoxladılar, hamısı yenə də həmən şey, evakuatorun səhlənkarlığı hesabladılar. 1860 manat elə bir ki, verdilər, ziyan elə bir ki, hesabladılar. Aslında o çox idi. Mən 2500-dən məndən çox pul çıxdı. Bu, bütün ki, maşının təmirinə görə. Mən qaldan sonra devalvasiya oldu. Əvvəl, deməli, 78 idi, sonra devalvasiyadan sonra 105. Hamısı, deməli, 105 qalxdı qiymətlər. Qiymətlər qalxdı maşının üçün təmir, mən də elə maşınla dolanıram, onunla gedirdim o tərəf, ailəmi onunla saxlayıram. Məhkəmədən sonra işi verdilər icraya, Nərimanov rayon icra şöbəsinə. Neçə dəfələrlə gedirir, heç nə əlaqaz yarada bilmirlər onların. Axı bu, oranın icraçıları ki, zəng onlardan danışdı. Danışdı, dedi ki, hə, bunlar nə bilim, qeyri-qanunu eləyiblər, məhkəməni udurlar. Başladı beləsinə nağıl danışmaya.
İşi verdilər apellyasiya məhkəməsinə. O 2 aydan çox idi, vaxt keçmişdi. Çünki 2 ay keçəndən sonra vermək olmur. Onlar nə yollarlansa bunu elədilər, daha onu deyə bilmərəm, mən o qədər dərinliyi bilmirəm. Verdilər apellyasiya məhkəməsinə. Yasama rayon məhkəməsinin qərarını qüvvədə saxladı. İndi bu süründürməçiliklə elə gedirəm. Mən bütün bu məhkəmələ ancaq sürünürəm beləcinə, süründürməçilik və beləcinə ilə gəzirəm. Yəni bunların qabağını alan yoxdur, bunlar öz başınadılar, bu ölkəni öz başına görürlər. Sonda onu da xatırladaq ki, Kanal 13 olaraq qarşı tərəfin 156 evakuator xidməti ilə əlaqə saxlasaq da, bu barədə ətraflı məlumatı ancaq dəqiqləşdirdikdən sonra verə biləcəklərini bildirdilər. Biz isə qarşı tərəfin mövqeyini hər zaman işıqlandırmağa hazırıq. Sizinlə əlaqə saxlayacaqlar, əgər ehtiyac olarsa, təklif edirlərsə, dəvət edirlər, qorub çəkər. Bax belə, çalışdıq ki, bu həftə də vətəndaşların problemini işıqlandıraq. Bəlkə aidiyyatı qurumlar özləri probleminin həlli üçün bir əncam çəkər. Hələlik isə bizdən bu qədər. Əgər siz də səsinizin eşidilməsini istəyirsinizsə, bizə yazın və ya öz videolarınızı bizim WhatsApp nömrəmizə göndərin. Sonda onu da xatırladım ki, videolarda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir cavabdehlik daşımır və hər zaman olduğu kimi qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırdır. Audio Jungle.